Salam əziz bağbanlar, hər birinizi salamlayırıq. Deməli, sizə burada Royal Raffaretti növünü təqdim eləyirik. Bu növün tanıtımını eləyəcəyik bu videoda. Səsləndirmə sonradan olunur. Bağbana sual verilir ki, sort haqqında, yəni təəssüratınız nədir? Deyir, yaxşıdır, hər il getirir, normaldır, pis sort demərəm, deyir, belə deyir. Burada kəsilib kalibri ölçüləcək. Kalibri harasa 29 gəlir. Ayın 4-üdür. Video iyunun 4-ü çəkilir. Və ayın 10-u yığılacaq. 29 pilosdur. Ayın 10-una kimi deyir, hələ vaxt var, kalibr alacaq. Sonra tozlayıcısı soruşulur. Tozlayıcı özü-özünü tozlayır. Normal sortdur, növdür. Royal Raffaretti belə gedir. Öz-özünü tozlayan bir çeşidimizdir. Yəni, bağbana sual verilir ki, gətirməyə nətərdir? Deyir, hər il gətirir. Normaldır. Burada gördüyünüz kimi qısa saplaqdır. Çeşid barədə nəsə mənfi bir fikir bildirmədi. Yaxşı deyir. Hər kəsə uğurlar.